Narkotika görə ailəm də dağılıb, işim də itib, sağlamlığım da gedir. Həmişə özümdə deyirəm ki, bir dənə kaş o istifadə eləmədiyim illər olardı. Ondan bir günü mənə qaytarardılar. Bu qədər itirdiyim, belə deyim də, maddi cəhətdən olan şeylər hamısını qurban verərdim. Mənim elə məhv olma günüm o birinci gün istifadə elədiyim gün oldu. Sağalmayan narkoman yoxdur, sağalmaq istəməyən narkoman var sadəcə. Qəzənfər Cəfərov bir vaxtlar narkotik istifadəçisi olsa da, bugün alnı açıq, üzü ağdır. Çünki bataqlıqda çabalayıb batmayanlardan, çabasının nəticəsini görənlərdəndir. Özü də bugün nəticə görmək istəyənlərin gəldiyi mərkəzin əməkdaşı kimi onlara nümunədir. 10 ildən çox narkotik istifadəsi eləmişəm. Qəbullanmışdım ki, mənim həyatım narkoman kimi də mən ölüb gedəcəm. Mən bir vaxtdan sonra ayılırsan ki, sən onu bundan qurtara bilmirsən. Yəni, mənim şey uşaq köynələrdən eşitdim, deyirlər, narkotik elə sevgidir ki, arasında üçüncü şəxsi bıraxmır. Orada nə ataya yer var, nə anaya yer var, nə övlada yer var, mən inanmırdım. Atam, anam və yaxud övladım ondan üstün yerdə olsun. Rehabilitasiya gəlmə səbəblərindən biri də olur ki, yəni, vəziyyət o həddə idi ki, yəni, mən ölümcül vəziyyətdə idim. Bugünkü gündə burada əməkdaş kimi burada işləyirəm. İnsanı ölümün ağuşuna alan, cəmiyyətin genofondunu sarsan bu ağır bəladan dünya əhalisinin 250 milyonu əziyyət çəkir. Təkcə ötən il ölkə üzrə narkotik maddələrin yaratdığı fəsadlarla bağlı 36.659 nəfər dispanser nəzarətə alınıb. Onlardan 802 nəfəri qadındır. Lakin mübarizə tədbirləri də durmadan davam edir. 2022-2023-cü illər ərzində 1741 məhkəmə hükmü ilə barəsində məhv etmə qərarı qəbul edilən narkotik vasitələr yandırma üsulu ilə məhv edildi. Həmin narkotik vasitələrin qara bazar qiyməti 116 milyon 815 min manat təşkil edir. Məhkəmənin qərarı ilə müsadirə olunmuş 3 tondan artıq müxtəlif növ narkotik vasitələr hazırda mərhələli şəkildə məhv edilir. Elə mənim əlimdə də hazırda 500 qrama yaxın narkotik vasitə var. Mən də bunun məhv edilməsi prosesindən iştirak edirəm. Bu günlər 1741 məhkəmə hökmü üzrə 3 ton 432 kq-dan artıq müxtəlif növ narkotik vasitə, psixotrop maddə, həmçinin 58 min ədəd çətənə bitkisi, 62 min ədəd həb məhv edilmişdir. Məhv edilən narkotik vasitələrin 1 ton 527 kq heroin, 1 ton 372 kq marihuana, 93 kq həşiş, 172 kq tiryək, 264 kq psixotrop maddələr təşkil etmişdir. Bu ilin 3 ay ərzində narkotiklərlə mübarizə sahəsində 2909 fakt aşkarlanıb. Həmin faktlar üzrə 1 ton 787 kq-dan artıq narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Bununla yanaşı 690 ədəd metadon və 135 ədəd çətənə bitkisi aşkarlanıb. 165 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Onlardan 22-si xarici ölkə vətəndaşıdır. Elə valideynlər var ki, övladına istəmədən də ziyan vurur. Yəni, mən 8 yaşında atasız böyümüşəm, mənim valideyim mənə qoymayıb çorluq çəkim. Arada bir qınıyıram ki, bax, hamısı bunların fəsadları oldu ki, mənim valideynləm, mən nə dedim, onu elədilər. Uşaqla yoldaş olmaq lazımdır ki, yəni, gəlsin bunu dilinə desin ki, mən bunu eləmişəm və yaxud kimsə mənim bunu təklif eləyib. Uşaq qorxusundan gəlib bunu deyə bilmir. Məsləhətim valideynlərədir. Yəni, övladınızla, yəni, gözünüzdən qoymayın. Vüsal Arifsoy, Elvin Qəhrəmanov, Orxan Qayıbov, ASTV Xəbər.